Rusiyadakı azərbaycanlı kriminal aləmin yeni rəhbəri seçilib. Axaras Unikal Aza istinadla xəbər verir ki, bununla bağlı Rusiya mediası yazıb. Bildirilib ki, yeni klanın rəhbəri qanuni oğru Zaur Naxçıvanski ləqəbli Zaur Şpilovdur. Bu statusa onun namizədliyini bir saylı qanuni oğru Zaxar Kalaşov tam dəstəkləyib deyə kütləvi informasiya vasitələri yazıb. Məlumata görə, Şakro Rusiyada Azərbaycan mafiyasının liderini əvəz etmək üçün daha gənc və ağıllı adam lazım olduğunu bildirib və nəticədə Şakro Zaur Şipilovun namizədliyini təsdiqləyib. Qeyd edək ki, 1985-ci ildə Rusiyanın Orenburq şəhərində anadan olan Zaur, kriminal aləmdə nüfuzlu avtoritetlərdən sayılan Bayram Talıbovun oğludur. Şpilovun atası 2006-cı ilin aprelində Sabirabadlı Hikmət kimi tanınan Hikmət Muxtarovla birgə sui-qəsd nəticəsində qətlə yetirilib. Zaur Naxçıvanski, Rövşən Lənkəraniskinin xaç oğlu kimi də tanınır. Belə ki, Şipilovun atası qətlə yetiriləndə 21 yaşı olan Zaur həmin dövrdə Rövşən Lənkəraniski tərəfindən himayə edilib. Rövşən Zaurun yetişməsində, atasının yoluna getməsində böyük rol oynayıb. Bildirilir ki, o, azərbaycanlı kriminal avtoritetlər Rövşən Caniyevin, yəni Rövşən Lənkəraniski, daha sonra isə Nadir Səlifovun, yəni Lotu Qulinin ölümündən sonra Rusiya Federasiyasında Azərbaycan mafiyasının rəhbəri olub.